Bugünkü kiçik qərar gələcəyinizin böyük rəhbəridir. Bugün gələcəyin başlanğıcıdır. Çoxumuz gələcəyi gözləyirik. Daha yaxşı bir vaxt, daha uyğun bir şərait, daha az stresli bir həyat. Amma bəzən anlamırıq ki, o gələcək bugündən başlayır. Hər böyük dəyişiklik bir qərarla başlayır. Bəzən sadəcə səhər 15 dəqiqə tez oyanmaqla, bəzən sosial şəbəkəni silməklə, bəzənsə sadəcə bəsdir deməklə. Əgər bugün dəyişməsən, sabah da bugünkü kimi olacaq. Zehni potensialını oyat. Hər bir insanın daxilində ölçüyə gəlməz bir potensial var. Amma bu potensial çox vaxt passiv qalır. Çünki qorxularımız bizi yerimizdə saxlayır. Ətrafın tənqidi səsindən çəkinirik. Uğursuzluqdan qaçmağa çalışırıq. Unutma, zehnin ən güclü silahındır. Onu necə istifadə etdiyin isə sənin seçimindir. Ya qorxu və bahanələrlə dolu bir həyat yaşayırsan, ya da onu bir güc mənbəyinə çevirib dünyanı dəyişdirirsən. Ən azından öz dünyanı. Kiçik addımların gücü. Çox insan bir gecədə dəyişmək istəyir, amma həqiqət budur. Dəyişiklik kiçik, davamlı addımlarla gəlir. Hər gün 10 səhifə kitab oxumaq, bir il sonra 12-dən çox kitab deməkdir. Gündə 20 dəqiqə idman, 5 ildən sonra daha sağlam və enerjili bir həyat deməkdir. Hər gün 1 saat əlavə öyrənmək, 5 ildə yeni bir peşə sahibi olmaq deməkdir. Böyük hədəflər kiçik vərdişlərin cəmini təşkil edir. 5 illik plan sənin yeni kompasındır. Bəzən həyatla bağlı suallar çox olur. Haradayam? Nə üçün buradayam? Hara gedirəm? Bu sualların cavabı özünə dürüst şəkildə baxmaqla və 5 illik plan qurmaqla başlayır. Özünə bu sualları ver. 5 il sonra kim olmaq istəyirəm? Nələri öyrənmiş olmaq istəyirəm? Həyatımda hansı insanlarla birlikdə olmaq istəyirəm? Bugünkü seçimlərim məni ora aparırmı? Planın yoxdursa, başqasının planına daxil olacaqsan. Rutini yenidən qur. Həyat təkcə hədəflərdən ibarət deyil. Gündəlik vərdişlər, enerji səviyyən, ətraf mühit və daxili balansın da rol oynayır. Gündəlik həyatını analiz et. Nəyə nə qədər vaxt ayırırsan? Həqiqətən nəyin sənə faydası var? Nə səni tükəndirir? Yeni rutinin belə ola bilər. 06:30-da səhər oyanış və 15 dəqiqə sakit düşüncə, 7:00-da idman, 8:00-da məqsədli işə başlamaq, 21:00-da texnologiyasız saat və kitab oxumaq, 22:00-da yuxu. Bu ritim səni sabaha deyil, 5 il sonraki versiyanı hazırlayır. Sonda seçim sənin əlindədir. Hər şeydən öncə bir seçim etməlisən. Qurban rolu oynayıb, həyatın sən idarə etməsinə icazə verəcəksən, yoxsa nəzarəti əlinə alıb öz yolunu cızacaqsan. 5 il keçəcək, istəsən də istəməsən də, amma 5 il sonra kim olacağın bugündən verdiyin qərarlardan asılıdır. Ən böyük dəyişikliklər sakitcə başlayır. Bir səhər, bir fikir, bir seçim və birdən həyat dəyişməyə başlayır.